Məxfi şeyler var ki, onun ne bileyim internet saytına etibar eləmirlər. Yani göğərçin onlardan daha etibarlıdır diye. Bir dənə quşağı satışa çıxardılar. Hərracla 3 milyona gəlib çıxıb. Bax bu sortlardır onlar. Qənədində gözüm sataşdı, baxdım gördüm qənədində peçatı var. Mənim bir tanışım var, belə əmi deyirəm. Yani, əmi dediğim adam var, o neftdə işləyir dənizdə. Neft quyusunda, adada. Mən bir iki dəfə demişdi, ora göğərçin düşür, gəlib göğərçinləri görür məndə. Özü saxlayan deyil, əvəzkar deyil. Sadəcə olaraq mənə deyirdi ki, ora düşür, düşsə sənə gətirəcəm. 4 gün bundan qabaq zəng vurdu ki, bir dənə paştobu tutmuşam. Bəs çıxarsan qarşıma limana. Biz çıxanda mən orada qarşılarsan, oradan verərəm sənə, karofkaya qoymuşam. Nəsə danışdıq. Gözlədim, çıxdı. İndi mən də gedəndə fikirləşirdim ki, indi paştobu deyir, yəqin ki dikidir. İndi mən bu insan bunu tutub da, bunun əziyyətini çəkib dikidir olsa, onu alım ondan dik olar, bıraxaram, gedər. Fikirləşmirdim ki, drakonun gedib ora çıxmağı. Çünki bizdə drakonlar mənim bildiyimə görə, biz, məsələn, mən 13 yaşımdan göğərçin saxlayıram. Hələ drakonun o qədər ündürə getdiyini görməmişəm ki, geçsin o adaya düşsün. Karapkanın içində əlimə götürəndə baxdım, gördüm drakonu, biraz çaşdım, təəccüblü gəldi. Qənədində gözüm sataşdı, baxdım, gördüm qənədində peçatı var. Sonra ayağına baxdım, gördüm ayağında bunun yazılar, gerbi var, kodu var, iki dənə üzüyü var, bir dənə ağ üzüyü var. Bu prosta kesirilib, bu bala vaxtı kesirilib. Lap xırda baxdı, bunu çıxartmaq olmaz, mümkün deyil. Amma bu keçmədir. Bu keçməni çıxartmaq olur. Bunu çıxardıb tullamaq olar, amma bunu yox. Bunu çıxartmaq üçün heyvanın ayağını ya qırmalısan, ya da ki zədələnəcək. Mümkün deyil ki, bu çıxsın burada. Onun için de çok maraqlı geldi. Tutanda platformadan tutup, bu quyruğunun yarısı bir de qənədinin qırağından qalıb əlində. Gəldim, kəsdim qənədini, çünki bunu mümkün deyil de, yani qənədi saxlamaq. Qənədini kəsdim, 3 gün qənəd çırpdı getmək için. Hasarlar atlanır, ora bura. İndi biraz düzəlib, biraz örgəşib, quşlarla qalır. Dən yerdə gedir, qırağda durub, büzülürdü, gözləyirdi, qalxıb getmək istəyirdi, gedə bilmirdi. İndi uje öyrəşib. Bunda biraz fərqlidir, bunun gözünə qədər bunda pipiklər gəlib çıxıb. Burnunda var. Elə bil bu quşlar yaş il ötdüyüzə bunlar çoxalır. Hətta gözü bağlanana qədər gəlir o. Mənim bildiyim məlumata görə 5000 kilometr rahatlıqla gedirlər bunlar. Ən çox dənizlə yolu seçirlər. Çeriz dəniz. Dənizin üstünə çıxandan sonra o yolu qətd edirlər. Hər bir ölkəyə çalışdıqları qədər dənizlə gedirlər. Bir də bunların bir xüsusiyyəti var. Bunlar dəvə necə su içir, xeylaq yol gedir. Bunlar da elədir. Bunlar dəni yedilər. Dəni həzm eləmir. Hardasa bir həftə həzm eləməyə bilməz. Yəni ki, istəsə eləməz həzm. Yəni məndə yedizdirdim, mən bunu az idi. Yedizdirdim. Mən 2 gün quşları çox az saxlayıram. 2 gün az qaldı, mən quşlara çox dən vermədim. Amma bu nə qədər yemişdirsə 2 gün həmən dən qaldı bunun dənliyində. Mən elə düşünürəm ki, elə nə bilim, məxfi sözlərdə məxfi sirlər olur ki, yəni məcburdurlar onu hava vasitəsilə göndərsinlər. Yəni olur, indi bugünkü gündə də var, əvvəllər də elə olub. Yəni elə məxfi şeylər var ki, onun nə bilim, internet saytına etibar eləmirlər. Yəni göğərçin onlardan daha etibarlıdır deyə göndərirlər. Türkiyədə poçta göğərçini deyirlər, poçta göğərçini. İraqdan gəldiyini ki bilirəm, ona görə mən bunu saxlayıram. Yəni bunu saxlamağımın məqsədi odur ki, yəni bilirəm ki bu hardan gəlib. Bunlar yəni ölənə qədər gedirlər, ünvanı axtarırlar, öldüyü günə qədər. Bir ay ərzində bu qalmayacaq. Həmin gündə qalxıb gedəcək. Bu ünvanına gedənə qədər mücadiləsini eləyəcək. Ona biləcək bala da verəcək, cüt də düşəcək. Yəni balası da olacaq, amma getmək hər an bunların ağlında var. Ta doğulduğu yerə qədər. Bu üzü yolun ayağına harada vurulubsa, ora qədər getməlidir ünvana. 22 günə 5000 kilometr qət edir. Bir də bildiyimə görə bu ağ ki var, hansı ki, buna bağlanır, bu çıxan bir şeydir. Bunu belə edirsən, burada kırçoku var. Zajimdir deyək. Zajim kimi bir şeydir. Bunu çəkirsən, bu bunun ayağından çıxır. Bu bunun elə bir bildiriş üzüyüdür. Gerb deyək, belə deyək. Peçat kimi vurulub. Bu isə mən elə başa düşürəm, məktub buna olur. Buna bağlayırlar məktubu. Bıraxanda bu peçatı vurub bıraxırlar ki, qaydanda bu peçatla onu tapsınlar. Ki gəldi. Sadəcə buna yük düşməsin deyə, bunun ağırlığa o qədər şey yoxdur. Bunun özünün də vesi var. Sadə bir göğərçində. Buna ancaq kağız balaca bir şey yük olmasın deyə. Sadəcə məktub yaz göndərmiyorlar. Başqa heç nə. Çünki başqa bir şey bunu çox narahat eləyər. Yəni mən elə başa düşürəm ki, bu aparmaz, getməz o yolu.